Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. İkinci sınıf şagirdi məktəbə getmək istəmir. Səbəb isə odur ki, məktəbdə ondan yaşca böyük 7-ci sınıfın şagirdləri müəyyən cinsi zorakılıq göstərib, onu video çəkib, sonra da şantaj ediblər. Düzdür, bu xəbərlə bağlı ölkədə çox müzakirələr aparıldı. İstintaq bu ittihamların heç bir əsası olmadığını dedi, amma istənilən halda heç birimizin övladı bu kimi hallardan sığortalanmayıb. Ona görə də belə vəziyyətlərə düşəndə övladımızla necə danışmalıyıq? Ümumiyyətlə, bu uşaqları məhz bu cür vəziyyətlərdən necə qorumalıyıq? Bu sualların cavabını uzman psixiatr Aydan İskəndərzadə verib. Birlikdə izləyək. Ölkəmizin gündəmində müzakirəyə səbəb olan məsələlərdən biri Bakı şəhər 6 saylı məktəb liseyin 2-ci sinif şagirdinin həmin məktəbin 7-ci sinif şagirdləri tərəfindən cinsi seksual hərəkətlərə təhrik edildiyi xəbəridir. Azyaşlının valideynləri israrla məktəb direktorunun və istintaq orqanlarının araşdırmasından narazı qaldığını bəyan edir. Hər iki tərəfin valideynləri öz uşaqlarının hüququnu qorumağa çalışır. 2-ci sinif şagirdi isə dərsə getməkdən hələ də imtina edir. Bəs bu hadisələrin fonunda uşaqlar üçün belə ağır psixoloji məqamda onlarla necə davranmaq daha doğrudur? Məsələyə uzman psixiatr Aydan İskəndərzadə münasibət bildirib. Birinci uşağımıza nəyin yaxşı, nəyin pis olduğunu öyrətməliyik. Yəni birinci doğruları öyrətməliyik uşağınıza, yox deməyi öyrədə bilməliyik. Uşağımızın özəl bölgələrinin hansı haralar olduğunu öyrətməliyik. Yaxşı toxunuşun nə olduğunu, pis toxunuşun nə olduğunu öyrətməliyik. Yəni bu birinci bizim yapmamız gərəkən bir şeydir. İkinci uşağımıza güvən verməliyik. Uşağımızdan xəbərdar olmalıyıq. Uşağımız kimlərlə zaman keçirir, uşağımız harda olur, hansı mühitdə, nə bilim, dərsdə olur, tənəffüslərdə kim orada olur, ya da kimlə dostluq eləyir, evimin içinə gələn insan kimdir, uşağım kimdən, nə bilim, telefonda izlədiyi şeylər nələrdir, idealizə etdiyi insanlar nələrdir, yəni bir uşağımızı tanımalıyıq. Üçüncü də uşağımızla olan münasibətimizi gözdən keçirtməliyik. Uşağını davamlı təhqir eləyən, tənqid eləyən, davamlı uğursuzluğuna, negativinə nəzər nöqtə yetirən ya da uşağını davamlı danlayan bir valideyn mövqesi varsa əgər, uşaq yaşadığı negatif bir şeyə gəlib anasına danışmaz. Susar. Yaxud da biləcəkdir ki, anam mənə inanmayacaq onsuz da dediyimi, ya da ki, yenə mən danlanılacam qorxusu var. Yəni, çünki ana sürekli bir uşağı suçlayırsa, davamlı özünü suçlu konumda görür. Yəni, pis bir şey gəlibsə, pis bir şey başıma gəldiyini başa düşürlər. Amma bəzən bunu ifadə etməkdə, yəni gedib anasına deməkdə qorxur ki, çünki yenə səhv onda tapılacaq deyə. Ona görə o uşağımızla olan münasibətimizdə gözdən keçirtmək çox vacibdir. Yəni negatif bir hadisə həyatımızın hər yanında ola bilər və belə deyim, o təkrarladığım bir söz var. Elə uşaq var ki, yanında bomba partlayar, heç vecinə almaz, amma elə uşaq var ki, yanında şar partlayar, ondan travma alır. Yəni hər uşağın dayanıqlığı fərqlidir. Bunu yaşamış hər uşaq travma sonrası stres pozuntusu yaşayacaq deyə bir şey yoxdur. Oradakı tək yapmamız gərəkən uşağı sakitcə dinləmək. Yəni çünki sən bir yetişkinsən valideyn olaraq. Orada panikaya düşüb özünü yerlərə yıxmaq, şəxsi vaxtı eləmək yox. Sağlam bir mövqedə duracaqdı, sağlıklı olacaqdı, güclü olacaqdı ki, uşaq da ondan güc alsın. Yargılayıcı olmayacaqdı. İnandığını uşağa o mesajı verəcəkdi. Yəni orada uşağın etdiyinin şübhə altına düşməsinə icazə verməyəcəkdi və uşaqda bundan sonra ona necə kömək ola biləcəyimizi gerçəkdən soruşa bilərik. Yəni nə olsun istəyirsən? Bəzən uşaq gerçəkdən sinif dəyişikliyini istəyə bilər, nə bilim, bir müddət dərsdən uzaq qalmağı istəyə bilər, o mühitdən tamamilə uzaqlaşmaq istəyə bilər. Biraz da artıq o yaşanılan o belə deyim, problemli situasiyanın o ağırlığına görə də valideyn bundan sonra yol almalıdır. Amma travmaya məruz qalan bir uşağın ilk yapmamız gərəkən şey travmadan uzaqlaşdırmaqdır. Yəni bunu yapan insandan uzaq tutmaqdır, bunu yapılan yerdən uzaq tutmaqdır, güvənliyini sağlamaqdır. Həkim uşaqların travmatik situasiyalardan sonra psixiatr müayinəsindən keçməyinin vacibliyini də vurğulayıb. Alınmaz qala kimi qorunan DNT-miz, yəni genetikamız yalnızca bu mərəzlər ucbatından hansısa bir dəyişimə məruz qalır. Bu mərəz dediyim də viruslardır. Necə ki, koronavirus müəyyən müddətdən sonra sübut olundu ki, bizim DNT-mizdə müəyyən dəyişikliklər eləyir. Eyni şeydə gələcək növbəti X virusu aiddir. Baxaq görək, həkimlər bunu necə izah eləyirlər və nəyə görə virus insanın DNT-sinə daxil olmaq və özünü ora tikmək qabiliyyətinə malikdir.
Alimlər COVID-19'un insan DNT-sinə inteqrasiya etmək qabiliyyətini çoxdan sübut ediblər. Bu hal xəstəlikdən sağalmış bəzi insanların bir neçə ay sonra yenidən müsbət test verməsinin səbəbini izah edir. SARS-CoV-2 RNT-dən ibarət genlərə malikdir və tədqiqatçıların göstərdiyi kimi müəyyən hallarda insan hüceyrələrindəki fermentlər bu virus ardıcılığını kopyalayıb insan DNT-sinə daxil ola bilirlər. SARS-CoV-2 gen ardıcılığının versiyaları həqiqətən də insan hüceyrələrinin kromosomlarında tapılıb. Bəs bütün dünyada hələ özünü bəyan etmədən yayılıb 75 milyon insanın həyatına son qoyacağı gözlənilən X virusu necə? DNT-də dəyişiklik edə bilərmi? Ümumiyyətlə, insan genetikasını viruslar necə dəyişir? Bu sualın cavabını STV Xəbərə həkim genetik Zakir Bayramov verib. Ümumiyyətlə, viruslar DNT materialına birbaşa təsir var. Viruslar birinci DNT materialına bilsiz necə hücum edirlər? DNT-də müəyyən yazı yazılır. Məsələn, müzakirə. Tutaq ki, virus isə hər hansı bir informasiya daşır, məsələn, zakir, müzakirə və zakir. Virus zakirdirsə, müzakirə sözündəki zakir sözünü görür və onu kəsir və öz hissəsini yapışdırır. Gördünüz nə oldu? Müzakirə sözündə zakir artıq virusun adı ilə tamamlandı. Viruslar orqanizmə belə daxil olurlar. Yəni, onlar özünə uyğun olan komplementar hissəni tapırlar, özlərini ora tikirlər və insan belə bir virusa yoluxmuş olur və bizim DNT-imizə dəyişmiş olur. Xatırladaq ki, DNT, yəni dezoksiribonukleyen turşusu canlı orqanizmin formalaşması və həyati proseslərin davam etdirə bilməsi üçün irsi informasiyanın saxlanıldığı nəsildən nəsilə ötürülən biopolimerdir. Xərçəng xəstələrinin həyatlarını nə zaman dəyişəcəklərindən bağlı sualları hər zaman aktualdır. Bu dəfə isə alimlərdən qeyri-adi və maraqlı bir kəşf gəlib. Onlar bu cür xəstələrin nə zaman öləcəklərini öncədən müəyyən edə bilirlərmiş. Prostat xərçəngi kişilər üçün ən təhlükəli olanlardandır. Məhz bunun üçün xəstəliyin təsirli müalicə üsullarını axtarmaq alimlər üçün qarşıya qoyulmuş ən vacib məsələlərdəndir. Gil tibb məktəbinin alimləri araşdırma aparıb və xəstəliyi müalicə etməyin yollarını müəyyənləşdiriblər. Araşdırma Frontiers in Medicine jurnalında dərc olunub. 6 milyondan çox veteran haqqında elektron sağlamlıq kartlarının məlumatlarından istifadə edərək komanda xəstələrin ömrünün uzunluğunu daha yaxşı xarakterizə etmək üçün 2 böyük araşdırma aparıb. İlk araşdırmada qrup xəstələrdə ölüm nisbətini proqnozlaşdırmaq üçün laboratoriya göstəricilərinə əsaslanan proqnoz indeksi hazırlayıblar. Daha sonra 18 il ərzində prostat xərçəngi diaqnozu qoyulmuş xəstələrin məlumatlarını araşdıraraq retrospektiv kohort təqdimat aparıblar. Müəlliflər hazırladıqları metodu qiymətləndirmək istəyiblər və nəticələr onun effektivliyini göstərib. Texnologiyanın müəlliflərinin fikrincə bu vasitə həkimlərə daha uyğun müalicə təyin etməyə kömək edəcək. Gələcəkdə elm adamları. Prostat xərçəngi olan xəstələrin ömrünün proqnozlaşdırılması üçün hazırlanmış metodu təkmilləşdirməyə davam edəcəklər. Alimlər insanları qorumaq üçün daha bir mobil tətbiq kəşf ediblər. Bu dəfə quduz itləri uzaqdan biləcəyik, çünki bildiriş gələcək. Bunun sayəsində də quduz itlərdən canımızı qurtaracağıq. Bu mobil tətbiq əslində insan üçün, bəşəriyyət üçün çox vacibdir, əgər düşünsək ki, peyvənd olunmayan insanlar məhz quduzluqdan vəfat edirlər. Vaşinqton Dövlət Universitetinin Amerikalı tədqiqatçıları quduzluq xəstəliyini yaya bilən potensial təhlükəli itlər aşkar etmək üçün mobil tətbiq hazırlayıblar. Medicalmedia.az xəbər verir ki, məqalə Scientific Reports elmi jurnalında dərc olunub. Komanda Tanzaniyada heyvanların peyvənd edildiyi, mikroçiplərin vurulduğu və qeydiyyata alındığı baytarlıq klinikasında proqramın effektivliyini sınaqdan keçirib. Texnologiya yüksək səmərəliliyini göstərib. Tətbiq vasitəsilə operatorlar quduzluğa qarşı peyvənd olunmuş itlərin 76,2%-ni, peyvənd olunmamış itlərin isə 98,9%-ni müəyyən ediblər. Ev itləri insan quduzluğunun əsas daşıyıcıları olduğundan, bütün dünyada insanların quduzlanmasına qarşı mübarizə aparmaq üçün itlərin kütləvi peyvəndlənməsi tələb olunur deyə tədqiqatın aparıcı müəllifi Docent Felix Lancaster bildirib. Qeyd edək ki, hər il quduzluq insanlar arasında 60 minə yaxın insanın ölümünə səbəb olur. Xəstəliyin demək olar ki, bütün halları Asiya və Afrikada baş verir.
Hansı hallarda qan təzyiqimiz anidən düşə bilər və bunun səbəbləri nədir? Əlbəttə, bir çox qidaları qəbul etməyimiz onun səbəbi ola bilər. Amma mütəxəssislər məhz yan təsir olmadan qan təzyiqimizin düşməyi haqqında danışıblar. Baxaq görək, qan təzyiqinin düşməyinin ən vacib 3 səbəbi nədir? Qan təzyiqi yemək yiyərkən, bədən mövqeyini dəyişərkən, həmçinin uzun müddət ayaq üstə dayandıqdan sonra kəskin şəkildə azala bilər. Bu barədə rusiyalı kardioloq Olga Bakeriya danışıb. Bədənin vəziyyətinin dəyişməsi nəticəsində qan təzyiqinin kəskin azalması ortostatik hipotenziya adlanır. Adətən fiziki fəaliyyətə uyğunlaşmayan, çox hərəkət etməyən yaşlı və gənclərdə müşahidə olunur. Yeməkdən sonra ən çox ilkin qan təzyiqi yüksək olan və avtonom sinir sisteminin xəstəlikləri olan pasientlərdə düşür. Az karbohidratlı yeməklər yemək, bol su içmək və alkoqoldan qaçmaq adətən problemi həll edir, deyə mütəxəssis qeyd edib. Kardioloq qan təzyiqinin kəskin düşməsinin digər səbəbi kimi uzun müddət ayaq üstə durmağı göstərib. Bu tip hipotenziya nevrogen adlanır, adətən uşaqlarda və gənclərdə olur. Bəzi hallarda aşağı təzyiq problemi beyin və ürək arasında əlaqənin pozulması səbəbindən də baş verir. İndi izləyəcəyiniz xəbərdə isə şam ağacının iynələrindən çay dəmləməyin üsulu izah edilir və sən demə, şam ağaclarının iynəsi min bir dərdə dərman imiş. Vaşinqton Dövlət Universitetinin Amerikalı tədqiqatçıları quduzluq xəstəliyini yaya bilən potensial təhlükəli itlər aşkar etmək üçün mobil tətbiq hazırlayıblar. Medicalmedia.az xəbər verir ki, məqalə Scientific Reports elmi jurnalında dərc olunub. Komanda Tanzaniyada heyvanların peyvənd edildiyi, mikroçiplərin vurulduğu və qeydiyyata alındığı baytarlıq klinikasında proqramın effektivliyini sınaqdan keçirib. Texnologiya yüksək səmərəliliyini göstərib. Tətbiq vasitəsi ilə operatorlar quduzluğa qarşı peyvənd olunmuş itlərin 76,2%-ni, peyvənd olunmamış itlərin isə 98,9%-ni müəyyən ediblər. Ev itləri insan quduzluğunun əsas daşıyıcıları olduğundan, bütün dünyada insanların quduzlanmasına qarşı mübarizə aparmaq üçün itlərin kütləvi peyvəndlənməsi tələb olunur, deyə tədqiqatın aparıcı müəllifi Docent Felix Lancaster bildirib. Qeyd edək ki, hər il quduzluq insanlar arasında 60 minə yaxın insanın ölümünə səbəb olur. Xəstəliyin demək olar ki, bütün halları Asiya və Afrikada baş verir. Bugün olan xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Eyni zamanda sosial şəbəkələrdə izlədikdə yan keçməyin. Mütləq öz fikirlərinizi bildirin, şərh yazın. Çünki onları oxumaq bizə müstəsna zövq verir, həm də işləmək üçün böyük həvəs olur. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.